Küzginçuan xira kuray igrami bur. Küna turay, raga turay. Küt ağabnan deyçna lezgi xaldin tuar vanavay şair, jurnalist, çalan peşekar, tarihçi, Müzeffer Melik Mehmedovan, Butqanyetsu disan yubileydi salak ornuvaya mereketdi, Qilkutazvan. Hoş gördük sizi aziz dostlar. Poeziya həvəskarlarının arzusunu nəzərə alaraq, tanınmış şair, jurnalist, dilçi və tarixçi Müzəffər Məlik Məmmədovun 70 illik yubileyi ilə əlaqədar təşkil etdiyimiz musiqili, ədəbi bədii gecəni açıq elan edilir. Müzəffər Məlik Məmmədov 1948-ci ildə Quba rayonunun Digah kəndində həyata göz açıb. 20-dən çox alim, bir general, bir neçə polkovnik yetirmiş bu kənd həm də Teymur Əlixanov, Naməddin Mirzəxanov kimi qələm sahiblərinin uzun illər Qusar rayonunun partiya komitəsinin birinci katibi işləmiş, Böyük Vətən müharibəsinin illərində Fransada müqavimət hərəkatına rəhbərlik etmiş Hakim Mirzəxanov 1939-cu, 1942-ci illərdə Azərbaycan SSR Ali Məhkəməsinin sədri olmuş tarix elmləri doktoru professor Əli Sultan Quliyev, Əfqanistanda igidliklər göstərmiş general-leytinant Yaşar Aydemirov kimi məşhur insanların vətənidir. 1918-ci ildə xalqımıza təcavüz etmiş erməni daşnaqları mayın 18-də Ləzgi müqavimət dəstələri tərəfindən Digah kəndinin indi Qanlıdərə adlanan ərazisində darmadağın edilmişdir. O vaxt Quba qəzasında baş vermiş həmin hadisələr Azərbaycan tarixində İlk dəfə olaraq Müzəffər Məlik Məmmədov araşdırıb üzə çıxartmışdır. Samur, Azərbaycan, Həyat qəzetlərində çap olunmuş silsilə məqalələri və Qanlıdərə 1918-ci il Quba faciəsi kitabı vasitəsilə xalqa çatdırılmışdır. Belə bir kəndin və doğma xalqın adını hər yerdə şöhrətləndirilən ordu sıralarında xidmət edərkən Leningrad Hərbi Müxbirlər Məktəbini bitirən 1970-ci ildə hərbi dairənin ən yaxşı müxbiri adını alan 1975-ci ildə Azərbaycan Dövlət Universitetinin Jurnalistika Fakültəsinin fərqlənmə diplomu ilə bitirən və Azərbaycanın Sovet kəndi qəzetində əmək fəaliyyətinə başlayan Müzəffər Məlik Məmmədov SSR dövründə jurnalistika sayəsində qazandığı uğurlara görə Qızıl Qələm mükafatına, 2 medala, ali hakimiyyət orqanların fəxri fərmanlarına layiq görülmüşdür. Azərbaycan, Ləzgi və Rus dillərində çapdan çıxmış 8500-dən çox məqalə və o çirkin 24 kitabın, 27 poemanın müəllifi olan Müzəffər müəllim ədəbiyyat sayəsində qazandığı nailiyyətlərə görə Azərbaycanın Araz Ali ədəbi mükafatına və Dağıstanın Şarvili mükafatına layiq görülür. Ləzgi ədəbiyyatında özünün 1991-ci ildə 5000 nüsxə tirajla Maxaçqalada çapdan çıxmış, sonradan onun pərəstişkarları tərəfindən daha 10.000 tirajla təkrar nəşr edilmiş Adın Ləzgidirsə kitabı ilə yaradıcılıq zirvəsinə ucalmış Müzəffər Məlik Məmmədova bu kitaba görə Dağıstanın Kürənin Şəfəqləri Mədəniyyət Mərkəzi 1992-ci ildə Ləzgi xalqın qəhrəman oğlu fəxri adını vermişdir. Hazırda həmin kitabdan Dağıstan xalqlarının adət və ənənələri fənnindən dərslik kimi istifadə olunur.
Ayrı-ayrı fəsilləri Dağıstanın 14 dilində tərcümə olunmuş bu kitabı həmin Respublikanın tanınmış ədəbiyyatşünasları 20-ci əsrin sonlarında nəinki ləzgi ədəbiyyatında, həmçinin bütün Dağıstan ədəbiyyatında böyük hadisə adlandırmışdılar. Müzəffər müəllimin həyat və yaradıcılığı Dağıstanın orta və ali məktəblərində tədris olunur. Tanınmış yazıcı, jurnalist, tədqiqatçı və tarixçi Müzəffər Məlikməmmədovun ləzgi dilində qələmə aldığı Gələcək, Kasar, Biz kimik, Özümüzkülər, başqa dövrandı bu poemaları, Adın ləzgidirsə, Quba İktişaşı, Bənövşə kimi tirəm, Sevgilimə 200 mahnı, Yeni ləzgilər kitabları və başqa kitabları Azərbaycan dilində çapdan çıxmış. Gecə işığı, Polkovnikin andı, Xaçmaz zəfər gözləyir, Qanlı dərə, Hacı Davud kitabları, Döyüş balladası poeması və başqa əsərləri xalq tərəfindən böyük rəğbətlə qarşılanır. Müzəffər Məlikməmmədov ləzgi dilçiliyinə dair 150-dən çox elmi məqalələrin və 2 monoqrafiyanın müəllifidir. O, ləzgi dil qrupuna daxil olan Buduq, Qırız, Xınalıq, Tabasaran dillərinin tədqiqatçısıdır. Tarixçi kimi o, 7-ci, 20-ci əsrlərdə yaşamış, indiyədək adları xalqa məlum olmayan 40-dək ləzgi şairini və 50-yədək xalq qəhrəmanını üzə çıxardaraq onlar haqqında məqalələr, oçirklər və kitablar çap etdirmişdir. Müzəffər Məlikməmmədovun həyat və yaradıcılığı haqqında Azərbaycanda, Dağıstanda, Rusiyada və digər ölkələrdə 120-yədək məqalə dərc olunur. 68 kitabda onun yaradıcılığı qiymət verilir. Məşhur Dağıstan yazıcısı Rasim Hacı Dənizdəki ləzgilər povestini Müzəffər müəllimə həsr edib. Gənc alim Gülbəz Aslanxanova 2008-ci ildə Müzəffər müəllimin fəaliyyəti ilə bağlı Böyük Ləzgi adlı kitabı çap etdirmişdir. Sevimli şairimizə can sağlığı və yeni yaradıcılıq uğurları arzulayırıq. Sizin gürlü alqışlarınız, sədaları altında mən bu səhnəyə bizim yubilərimizi Müzəffər müəllimi dəvət eləmək istəyirəm. Müzəffər müəllim, bu alqışlar sizindir. Buyurun, söz sizindir. Çok sağ olun, çok razıyam. Közi cavab xeyirlər. Canı qirami bur, qəni bur, juvan bur. Ki həmişə ihtişad mərəkətə kurar. Ki özü bir dana sanki ədə bur. Xoş görürük sizlər, əziz dostlar. Bu çətin vaxtda, isti yay günündə, özdə iş günündə çoxu tədbirdə əziyyət çəkib gəldiyinizə görə sizə əvvəlcədən təşəkkürümü bildirirəm. Bəli, başdan qeyd etmək istəyirəm ki, belə bir tədbirin keçirilməsi Respublikamızda hökm sürən multikulturalizm və tolerantlıq havasının nəticəsidir. Çünki özünüz də hiss edirsiniz, son vaxtlar asayilik xalqlara göstərilən dövlət qayğısı artıb, yaxşı tədbirlər həyata keçirilir, bizim eşidirlər, qulaq asırlar, bizim dilimizin inkişaf etdirilməsi üçün lazımi tədbirlər görməyə çalışırlar. Və buna görə mən həqiqətən də Azərbaycan hökumətinə, rəhbərliyinə minnətdarlıq bildirirəm. Bizə bu şəraiti yaratdığına görə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə öz minnətdarlıq bildirirəm ki, bizə bu zala ayırdılar və biz bu tədbiri keçirə bildik. Yubiley nədir? Mənim bir dostum var, yubiley deyəndə mənə sual verir ki, Müzəffər, bu yubiley nə deməkdir? Deyirəm, yubiley bir insanın yuvarlaq rəqəmlə 50, 60, 70, 80 ilə onu qeyd edirlər. Deyir, yox. Deyirəm, görkəmli insanların
70 yaşı, 100 yaşı olanda tutaq ki qeydirlər. Yenə deyir, yox. Deyirəm, qardaş, sən hansı übleylə danışsan? Şair übleyindən deyir, hə. Deyirəm, şair übleyi oxucularla görüşdür. Übley sözü görünür çox təmtərarlı səslənir. Və mənlə bugünkü görüşü übley yox, görüş adlandırmasıyla, oxucularla görüş. Ona görə bu görüş də çox səmimi şəraitdə keçməlidir, hər öz ürək sözünü deməlidir və burada heç bir, mən deyərdim, əlbəttə çıxışlar nə qədər qısa olsa o qədər yaxşıdır, vaxtı nəzərə almaq lazımdır və sizin ürəyinci olan Ləzgi Azərbaycan şeirləri oxumaq o mənim boynumadır. Kim də təbrikin demək istəyir, sözün demək istəyir, buyura bilər. Mən qeyd edim ki, bugünkü tədbirin həyata keçirilməsində çox böyük rol olub İmran müəllimin, Rızayevin. Bizim Sədaqət xanım Sanıqasının baş redaktoru əlbəttə ilk təşəbbüs ondan gəlib və onunla birlikdə İmran müəllim çox əziyyət çəkib, Mədəniyyət Nazirliyindən bu səhnəni alıb və İmran müəllim Samur Milli Mərkəzinin rəhbəri olandan sonra açıq deyim ki, bizim Samur Milli Mədəni Mərkəzi İctimai Birliyi adlanırdı. Onun fəaliyyəti xeyli genişlənib, xeyli gözəl tədbirlər həyata keçirilir və bu il ərzində çoxlu tədbirlərimiz olacaq yəqin ki. İmran müəllim həm də mənim Qanlı Dərə kitabının işimizi görməsində böyük rol oynayıb və günlərlə İmran müəllimin yanında oturub məsləhətləşmişik, hansı məsələlər necə işıqlandırmalı, necə verməli. Nəhayət onun yaxından köməyi ilə həmin kitabda işimizi görür. Ona görə İmran müəllimin çəkdiyi zəhmətə görə ona mən bu başdan minnətdarlığımı bildirmək istəyirəm və ilk sözü də İmran müəllimə vermək istəyirəm. Buyurun İmran müəllim. Akşamınız xeyir, xanımlar və cənablar, sözlərin arxayı koyub, üçün məclis böyle bir çok işareti. Müzəffər müəllim çözülürdüz geni hem şairiye hem yazıcıya, hemen dostdur. Ben qeyd eləmək istəyirəm ki, mən Müzəffər müəllimi hələ Sovetlər dövründə Sovet kəndində işlədiyi vaxtdan tanıyım. Belə çox yaxınlığımız olmasa da, onun Sovet kəndi qəzetində kənd həyatına aid məqalələri, kənd həyatından yazdığı şeirlər, əsərlər həmişə o vaxtı yadıma gəlir ki, biz oxuyardıq onları, ancaq tez-tez görüşməyimiz zad yoxdur. Onun əsas fəaliyyətini biz Samur qəzetinə baş redaktorun mavini vəzifəsində keçdikdən sonra görmüşük və əsasən də onun bu milli adət-ənənələrə, milli münasibətlərə, dilə, buna göstərən onun qayğısı bizi həmişə eğlənir. Mənim ona bir paxıllığım olur ki, çox səbirli adamdır. Yəni, hər bir yazını yüz ölçü, yüz biçi, kitabxanalarda oturur, arxivlərdə gəzir, sonra o nəsə ortaya bir əsər çıxardır. Bu da bunun yaradıcılığının əsas köküdür. Biz yığışmışıq ki, onu təbrik edəyik. Mən həmişə nə şair deyiləm, nə yazıcı deyiləm, ancaq bir cəmiyyətin sədri kimi, cəmiyyətin idarə etinin üzvlərlə məsləhətləşmişik ki, Müzəffər müəllimin yubileyini keçirdək və onu təbrik edək. Müzəffər müəllimin böyük əsərləri var. Sədaqət xanımla birgə bunların son illər çap elədikləri Ləzgi Azərbaycan lüğəti, indi hazırladığı Azərbaycan ləzgi lüğəti. Bilirsizmi, bu insanın bu öz sənətinə, öz peşəsinə sevgisindən əmələ gəlir. Əgər o sevgi olmasa, o bu yaradıcılığın sahibi olmazdı. Onun gözəl şeirləri var. Mənə gəlir ki, bir şeirini də burada Ədhəm müəllim iştirak edeyim. O dönə-dönə biz oturup məclislərdə bir-birimizi tərifləyəndə Ədhəm müəllim onun o şeirini deyir. Deyərən ki, Ədhəm müəllim siz təbrik edəndə o şeirini deyər. Mən indi istəyirəm ki, sizi Samur Ləzgi Milli Mədəni Mərkəz adına təbrik edeyim. Bu hədiyyədir. Deyir, yazan adamların qələmi həmişə tez-tez tutarır. Dedim, ona bir qələm də hədiyyə verir ki, qoy yazılarını davam elətdirsin və bizi həmimizi sevindirsin. Müzəffər müəllim,
Mən sizi təbrik edirəm, mən sizə can sağlığı arzu edirəm. Bu işinizdə uğurlar olsun, müvəffəqiyyətlər olsun. Biz də həmişə sizə dəstək olalım. Sağ olun, çox sağ olun. Mən bu saat elə bir insana söz verəcəm ki, bu insan mənim həm həyatımda, həm yaradıcılığımda böyük rol alır. Açığını deyim, mən həyatda belə insanı yalnız bir adamı tanıyıram, elə onu tanıyıram, başqa heç kimi tanımıram. Yəni, insan nə qədər ürəyi açıq, nə qədər mərd, nə qədər dost halına yanan olamalıdır ki, onun kimi hərəkət eləsin. Söhbət kimdən gelirsə, yəqin bəziləri başa düşdü. Amma mən deyim ki, həmin adamın adını biraz sonra çəkəcəm. Hələ mən tələbə idim. Deməli, tələbə vaxtı bizdə jurnalistika fakültəsində adlı təqaüd var idi. Cəfər Cabbarlı adlı təqaüd. O təqaüd kimə verilməlidir məsələsi qalmışdı. Və o vaxtı həmin adam, yəni adını çəkəcəyim adam, 2-ci kursda oxudu. Mən isə 3-cü kursda oxurdum, mən isə 2-ci kursda. Rəhmətli Şirməmməd müəllim bizim dekanımız idi. Şirməmməd müəllim gəlib, həm olan kursunda deyir ki, bəs bir nəfər tapmıram ki, bütün qiymətləri 5 olsun, ona adlı təqaüd verir. Mənim həmin tələbə dostum, qələm dostum, deyir ki, yox, elə bir insan var, Müzəffər Məlikməmməd olur. Mənə çağırırlar, görürlər, bütün qiymətləri 5-dir. Və onun köməyi ilə mənə həmin vaxtdan Cabbarlı təqaüdü verilir. Sonra universiteti fərqlənmə diplomu ilə qurtardım. İndi təyinat məsələsində biraz anlaşılmazlıq oldu və mən müvəqqəti olaraq işsiz qaldım. İşsiz qalanda yenə həmin dostum məni araşdırdı, bildi ki, hələ ki işsizəm və mənə kömək elədi. Mərkəzi Konferans Sovet kəndi qəzinə gəldim. Həmin adam o vaxtda tələbə idi, hələ tələbə ikən onun Azərbaycan mətbuatında yüzlərlə məqalələri çıxırdı və bizim universitetin jurnalistika fakültəsində yeganə insan idi ki, tələbə vaxtı onun o qədər məqalələri çıxmışdı və bütün respublikada tanınırdı. Nəhayət, həmin insanın tələbə vaxtı fəallığı, universitet səviyyəsində onu hamı tanıyırdı. Artıq onu Moskva Universitetini tanıyırdılar, əlaqələri var idi. O insan gələcəyin, sən demə, Ləzgi xalqının fəxri olacaq bir insan imiş. Və o bizim fəxrimiz oldu. Həqiqətən də fəxr etdiyimiz, hamımızın sevdiyi, gözəl fəlsəfi romanların müəllifi, gözəl şeirlərin müəllifi, yüzlərlə Ləzgi musiqisi zənginləşdirən Ləzgi mahnılarının müəllifi Sədaqət xanım Kərimovadan söhbət edir. Küzgin can xeyrar, can juvandır. Kino duray, rava duray. Xoş gördük, əziz dostlar. Bugün Samur qəzeti ilə Samur Mədəni Mərkəzinin birlikdə təşkil etdiyi bu ədəbi bədii gecədə sizi görməkdən çox qürur duyuruq. Bugün Ləzgi xalqının həyatında yaşam bir hadisə baş verir. Mən bizim yubilərimizdən danışanda Azərbaycan dilinin ən ədətindən istifadə etməli olacağım. Çünki həmin adamın yaradıcılığının zənginliyini göstərmək üçün adi sözlər mənə kifayət etməyəcək. Beləliklə, bugün Azərbaycanın və Dağıstanın ən zəhmətkeş, ən məhsuldar, ən məsuliyyətli, ən cəfakeş və ən fədakar qələm sahibinin jubileyidir. Müzəffər Məlikməmmədov sizin qarşınızdadır. Bilirsiniz, həyatda nümunələr həmişə çox az olur. Müzəffər müəllimin mənim haqqımda o qədər çox səxavətlə dediyi sözlərin içində onun özünün şəxsiyyəti var. Böyük insanlar həmişə böyük fikirlərlə yaşayarlar. Onlarda paxıllıq hissi olmaz. Onlar həmişə qaldırarlar. Və Müzəffər müəllimin təbiətinə xas bir cəhətdir. Müzəffər müəllim çox qeyri-adi istedad sahibidir. Nədir bu istedad? Xalqını sevmək və dəlicəsinə sevmək.
Bu bir Allah vergisidir. Və belə insanlara tək bir istedad verilmir. Müzəffər gözəl qələm sahibidir. Müzəffər nadir insanlardandır ki, bir neçə janrda yazıb yarada bilir. Eyni zamanda həm jurnalist, həm yazıcı, həm tədqiqatçı, həm şair, həm dilçi olmaq hər insana nəsib olmur. Və hər sahədə də ustalığını, sənətkarlığını, peşəkarlığını hamımıza sübut eləsin. Mən əvvəl Müzəffər müəllimin jurnalist fəaliyyətindən danışacağım. Bilirsiniz, bizim ətrafımız hal-hazırda burada ziyalı adamlar çoxdur. Onlar mənimlə razılaşarlar ki, cızma qaraçılarla doludur ətrafımız. Və bu cızma qaraçıların fonunda əsl qələm sahiblərinin qiyməti qalır. Biz nə qədər desə də insanlar oxumur, insanlar qədər qiymət qoyur, mən razı deyiləm. İnsanlar yaxşını pisdən, yamanı yaxşıdan ayıra bilirlər. Ona görə Müzəffər müəllim yeganə jurnalistlərdəndir. Mən təkcə ləzgi jurnalistlərini nəzərdə tutmum, Azərbaycan jurnalistlərini. O jurnalistlərdəndir ki, jurnalistikanın, janrlarının tələblərinə cavab verən yazılar yazır. Nədir bu janrlar? Biz jurnalistika fakültəsində öyrəndiyimiz oçerk, felyeton, zarisovka, reyd. Bilirsiniz, bu janrların hərəsini ayrı-ayrı insanlar yazır. Amma bu nadir insandır ki, həm satirik janrda, həm yəni onun felyetonları var, həm oçerkləri var, həm zarisovkalar və hamısının da eyni ustalıqla bu adamı qələmə alır. Biz uzun illər Sovet kəndi qəzetində çalışmışıq və son 25 ildə biz Samur qəzetində bərabər fəaliyyət göstəririk və onun hər günü elə bir ki, imtihandır. O əlaçı şagirdlər necə hazırlaşırlar, bu insan da öz məqalələrini o məsuliyyətlə, o sevgi ilə, o cavabdehliklə qələmə alır. Bu, ümumiyyətlə bizim gənc qələm sahiblərinə bir örnek ola biləcək adamdır. Müzəffər müəllimin ikinci istedadından danışanda mən onun tədqiqatçılığını öndəmə gətirmək istəyirəm. Yeganə bəlkə də insandır ki, ömrünün 30 ilini arxivlərdə keçirir bu insan və bizə məlum olmayan tarixi həqiqətləri, yatmış faktları, bu vaxtacan susmuş sənədləri dilləndirir. 3 əsər dünyaya gətirib. Hacı Davud, Qanlıdərə, Quba ixtişaşları. Siz bilirsiniz, hər biri böyük bir dövrün salnaməsidir və bu əsərlər elə-belə yaranmayıb. Hamısı sənədlər əsasında, arxiv sənədləri əsasında və öz şəxsi mülahizələri sayəsində. Müzəffər müəllimin yazıcı kimi məziyyətlərindən danışmaq olmaz. Müzəffər yazdığı hekayələrində də, povestlərində də çox səmimidir və əsl qələm sahibi olduğunu sübut edir. Müzəffəri bizim geniş oxucu kütləsi alovlu şair kimi tanıyır. Yəni, bilirsiniz, yenə də mən ona qayıdıram ki, tək-tük insanlara təsadüf edir bu keyfiyyət. Yəni, həm satirik olasan, həm lirik olasan. Biz Yetim Emini lirik şair kimi sevirik. Anvuçiyə yarvuna vayko, vunzikole avaskaya. Bunu Yetim Emin deyə bilər. Və yaxud biz satirik kimi Mirzə Ələkbər Sabiri qəbul eləmişik. Mirzə Ələkbər Sabir şərq dünyasının satirik banisidir. Millət necə tarac olur olsun, nə işin var? Düşmənlərə möhtac olur olsun, nə işin var? Elbir bugün üçün yazılıb. Həmişə bəşəridir, həmişə bugün üçündür. Bəs Müzəffər nə yazır? Müzəffərin lirikasını oxuyanda elbir ki, bulaq qaynayır, şəlalə çaqlayır, süzülür Müzəffərin lirikası. Vuçi diyardih qalıqnıva, qalıqnız atanaçki, qatvar fadlay alıqnıva, ziçubaru qıxtanaçki. Və yaxud onun satirasına gəlin müraciət edir. Biz bilirik, Mirzə Ələkbər Sabirdən mən söhbət elədim, dövrünün nəhəngi idi. Bugün ləzgi poeziyasının satira sahəsində nəhəngini mən Müzəffər Məlikməmmədov hesab edirəm. Onun Araqistan poeması nəinki ləzgi ədəbiyyatının, nəinki Azərbaycan ədəbiyyatının, ümumiyyətlə müasir ədəbiyyatın şah əsəri hesab eləmək olar. Niyə? Ərəbistan, Çexi ülkə, Ərəb vatan, Ərəbistan xayididi, Alqaş vatan. Fikir verirsiniz,
arağın tərifidir. Ərəb dilxo, ərəb yazın, ərəb ziqatur, ərəb dildə damaq-dıza, xabiriz xatur. İlk başda elə görünür ki, arağın tərifidir. Ancaq poemanı oxuyursan və o fəlsəfəsinə dalırsan, insanların iliklərinə işləmiş kəndlər, rayonlar, şəhərlər səviyyəsindən çıxıb respublikalar səviyyəsinə və bəşəriyyət səviyyəsinə çıxmış bu araq bəlasının, bu spirtli içkilər bəlasının insanlara gətirdiyi faciələr, müsibətlər, evlərin dağılması, bütün bunları bir poemanın içində onun fəlsəfəsini göstərmək üçün müzəffər qüdrət onda lazım idi. Mən qələm sahiblərinin burada çox olduğundan istifadə edib Müzəffər müəllimin iki məziyyəti haqqında danışacağım. Nədir onu bizə sevdirən? Müzəffər müəllim Azərbaycan ləzgi dillərini o qədər mükəmməl bilir ki, sadəcə yazmır, bu dillərdə at çapır, istədiyi kimi çapır və dili özünə tabi elətdirir. Bu böyük sənətkarlıqdır. Müzəffər Məlikməmmədov sözü necə işlətməyi bacaran insandır. Dili hamımız bilirik, amma onu necə işlədəsən, ondan necə bəhər götürəsən ki, yerinə düşsün, qiymətli olsun, onu Müzəffər Məlikməmmədov bacarır. Və Müzəffər müəllim sözün məsuliyyətini bilən qələm sahibidir. Dilinin arxasında dayanan və nə yazdığını bilən. Bilirsiniz, mən Müzəffər müəllimin yaradıcılıq məziyyətləri haqqında çox danışa bilərəm, amma sizin vaxtınızı almayacağım. Qələbindən çıxan məhsullar, onun kitabları, məqalələri çoxdan sübut edib. Mən qələm dostumu bu gözəl yubiley münasibəti ilə təbrik edirəm. Mən ona arzu edirəm ki, qələmi heç vaxt kəsərdən düşməsin, həmişə at belində olsun. Müzəffər sözün mənası ərəb dilində yenilməz, yorulmaz, zəfər çalan deməkdir. Və onun ata-anası bu adı qoyanda elə bir onun talih yolunu müəyyənləşdirib. Müzəffər ömür boyu əlində qələm, cəfakeşliklə xalqına qulluq edir. Mən arzu edirəm ki, sən bu mübarizədən heç vaxt yorulmayasan və bu sevgi səni heç vaxt tərk etməsin. Вас дидедискаю рекинсит хидазы мубараксва, вас джантин саввал, рекин шадвал, рютин татамал талапсуза, ve kalem sadran gülüde kuray, ve balgam sadran galatta uray, ve muradri müşehre hiyal uray, ve xal dizrike ava ivi kani vilin aylahan sadranı tüpünde uray. Sağ olun. Sədaqət xanım mənim haqqında ən çox məqalə və portret yazan jurnalistdir. Mənim hədiyyəm nədən ibarət olacaq? Mən Müzəffər müəllimin sözlərinə bir neçə mahnı bəstələmişəm. Yəni musiqisi mənimdir, sözləri Müzəffər müəllimin. Və arzu edərdim ki, bizim gözəllər gözəlimiz, bizim Cəvahir Abdullavanın ifasında bir mahnı ilə məclisimizə bir rəngarənglik qatar və sonra da digər müğənnilər oxuyacaq. Sağ olun, teşekkür ederim. Sözü gözəl, səsi gözəl, Cəvahir xanım buyursun. Belə gözəl sözlərə, belə gözəl mahnılar, nəğmələr yazılır. Hər ikimizin qarşında baş əyirəm. Yubileyiniz mübarək olsun. Hər zaman yazasınız, yaradasınız. Biz də bəhrələnək və bunları xalqımıza çatdıraq. Biraz da pozitiv olan, alkışlarınız gür olsun. Çünki bu alkışlar hamısı Müzəffər müəllim üçün.
Yalnız o ki belki içine saksansa şiirini o. Şimdi Manarız. Çünkü zekers şu an Hayır Celal, Ezgi Celal şehir geldi. Akba Azerbaycan Celal. Çetin ya, sana yal huzvan tamir. Avat avalayni keva baybur. Hik huray kutbata güz vay, çüz vay, sakal din gelecek hiva baybur. Hukülük kutuna papemiripan. Avata sakap fu madar da buna. Vilik eka halk din tarız çıka avaşta itim val kadar da buna. Dağlar iz vatan yalı huzlekeri, sadarani kadar daç abun ragar. Lekerin tili khar kaçur kisari, bes vuçuz kudna vatan din rakar. Fersuzara kurla lezgidi deri, kısantir huday paner khanayta. Dağdvay arzur nistab gülcedani, çuhtin paneri kuymus khanayta. Mişidiz akatiz Allah mirfat. Uçarı bahtının paygana çuluz, dağları çavariz alkış savamat, çakay çulav paner, avuna çuluz. Baktar kazanmışım patal dünyada, insan dihvilerini giler avayda, vilerim, xenekan zavay, didedin taravay, çiler avayda. Vazdide çizmaşta, buba çizmaşta, vatan di doğru gel, hiç gidekan. Vatan di ruhvaylı, vatan hüzmaçta, ağıyla kutsarız, uçulda kan. Luhuda gafte çiz kakakta halar, akide kevera kapıcıda şil, gavurda pajeda şinkir minkir, atı da vegiler, akut da kevil. Akinin kolakar davuna surat, ikile vatan diz bahsezebiler, vatan hıl batal diye gaz maçlayarak, atıray ile. Meclisimizde bizim fəxrimiz, fəxarətimiz, rəşadətli generalımız hərçənd özünün etiklərdən xoşu gəlmir və nə qədər çalışıram ki, başa salım ki, sən Afqanistanda o cür döyüşlərdə olmuşsan, o cür hünərlər göstərmişsən. Onun heç olmasa 100-dən birini biz qələmə alaq, qoyulur. Çox təvazükardır. O bizim generalımızın bir döyüş dostuyla bir neçə il əvvəl söhbətimiz oldu. Dedim, Müzəffər müəllim, Kəlbəcərdə Ləzgilər dağı var, Ləzgi dağı var. Bu, haradan gəlir, bu necədir? Dedim, təkcə Kəlbəcərdə deyil, Göyçay rayonunda, Gədəbəy rayonunda, Kəpəz rayonunda Ləzgi dağı adlı toponimlər var. Və Nadir Məmmədov, yaxşı tarixçidir, onun Azərbaycanın yer adları kitabı var. Orada həmin sözün toponimlərin izahı var. Yazır ki, vaxtı ilə həmin ərazilərdə bu xalq yaşayır, ona görə də bu adlar onlara verilir. Və həmin Ləzgi dağı mövzusu beynimə girdi və hazırda erməni işğalçının tapdağı altında olan Kəlbəcərdə bağlı bir şeir yazmaq qərar aldım. Mənə gəlir ki, sizin üçün maraqlı olacaq, oxuyuram həmin şeiri. Bu dağa bax, yuqarı duruşu lap özgədir. Deyirlər ki, dağ deyil, bu dağlaşmış Ləzgidir. Qayaları, daşları tanış gəlir, çox tanış. Bir müdrikə yalvardım, mənə bu dağdan danış. Fikrə getdi azacıq, qoca əlin yellədi. Bu dağ Ləzgi dağıdır, özün dindir söylədi. Buludlara baş çəkən zirvələri ucadır. Min illərdir buradadır, qocadan da qocadır. Yaşın deyə bilmərəm, tarix bilər ilini. Öyrənərdin deyəsəm, mən bu dağın dilini. Sinəsində daşlardan yazlar var Ləzgicə. Dilə gəlib hər biri danışırdı gizlicə. Kiçik daşlar dilimin bir hecalı sözləri, iri daşlar qoruyub çox mənalı izləri. O Kəlbəcər elində tutub çoxdan yerini. Ləzgi dağı Ləzgicə açırdı öz sirrini. Bu elləri bir zaman talayardı yağlar. Torpaqların bağrını dələrdi qəm ağlar. Bir günü gid Ləzgilər qan utturdu yağıya. Qurudu göz yaşları, son qoydu ağıya. Amma düşmən çox idi. Hey gəldi ki gəlirdi. Çoxaldıqca qoşunlar, igidlər də ölürdü.
Birdən ərən ləzgilər gəl irşad dedilər. Kəsib düşmən yolunu biz dağlaşar dedilər. Yağılara keçilməz dağ olmuşuq binədən. Vətən dara düşəndə dirilərik yenidən. Kəlbəcərdə at çapan erməni bilmir bunu. Özgə elə göz dikən hər düşmənin var sonu. Vay halına hayların əsəbimiz gərilsə, hara qaçar erməni ləzgi dağı bilirsə, hardan bilsin bu yağı biz dağlaşa bilirik, biz sağlaşa bilirik, nə sarsıla, nə ölə, nə ağlaşa bilirik. Vətən dara düşəndə, elə qara düşəndə, nə igid tək dəyişib, sona kimi döyüşüb, biz dağlaşa bilirik, biz dağlaşa bilirik. Aydanlıoğlu adını çəkdim və mənə gəlir ki, bu saat Yaşar müəllimə söz versə yerinə düşər. Müzəffər müəllim, 70 yaşınız mübarək olsun. Müzəffər müəllim mənim üçün, mənim nəslim üçün kimdir? Mən 1-də, 2-də oxuyanda nənəm rəhmətli bibisi deyirdi ki, Müzəffər kimi oxumaq lazımdır. Ancaq nənə öz tərəfin deyildi də, bacılarının, nə bileyim, qardaşlarının övladı, həqiqət hamısı oxuyanlar idi. O qədər də bizim beynimizi doldururdu ki. Sonra da başlayırdı o güclü təbliğat. Ermənilər gələndə belə oldu, kəndi birinci dəfə ala bilmədilər, ikinci dəfə geri çəkildilər, sonra neynədilər. O vaxtdan elə bu məsələlər beynimizdədir. Mən həqiqi qəlbimdən təbrik edirəm Müzəffər müəllim. Mən Müzəffər müəllimi nəyə görə çox tuturam? Azərbaycan tarixində, ləzgilərin tarixində, Qafqazın tarixində faciələr, fəlakətlər çox olub, məndən də yaxşı bilirsiniz. Sərhədlərə baxanda faciələrdir. 1918-20-ci il Azərbaycan xəritəsində baxın, orada bir Balakən-Zaqatala ərazisindən başqa elə bir yer yoxdur ki, ermənilər, faşistlər, qırğınlar törətməsinlər. İlk dəfə Müzəffər müəllimin məqaləsini Azərbaycan qəzetində oxudum, nətər qırıcı təyyarətim keçdim, elə sakitləşə də bilmədim, bunu haradan tapım, nətər yazdım. Müzəffər müəllim ona görə də tarixçi, araşdırıcıdır. Mən bir hərbiçi kimi deyirəm ki, hər məharəti, tarixini araşdıran insan o. Məsələn, tarix yönləri doktor var, Mehman Süleymanov. Mən biraz sağ cinahdan danışacağım, biraz sol cinahdan. Və Şəmistan Nəzirli yazılıb 11 gün ərzində Xan kəndi Şuşa alınıb. Həbib bəy Səlimov tərəfindən alınıb. Ancaq heç bir şey yoxdur. Ona görə Müzəffər müəllimi sevmək və onun qədrini bilmək ona görə lazımdır ki, bu tarixdə olan fədakarlığı, qəhrəmanlığı o gün arxivdə qalan o xırda nöqtələrdən düzəltib əsərlər yazır. Müzəffər müəllim ona görə qiymət vermək lazımdır ki, o dövrdə itib batmış sənətləri qaldırır. Azərbaycanlılar ləzgilərin birində ölməsindən şəhid olmasından. Mən elə bir dərrakə, elə bir böyük elmə malik deyiləm sənin qiyməti. Sən Azərbaycan hər məharəti tarixini qurdalayıb araya getirən bir insansan. Mən açıq deyirəm, həmişizli Kürdəmir döyüşlərinin sistemi mən çəkmişəm Mehman Süleymanovla. Yazıq əsərlər nəticəsində. Müzəffər Məmmədovun Qanlı Dərə kitabının ikinci versiyasının ikinci hissəsində o sistemdən hamısını mən çəkdim. Müzəffər müəllim, uğurlar, öpürəm səni, ən xoş arıqlarım. Heç bəktörlük kimi olmalıdır. Sağ olun. Əziz qonaqlarının həqiqətən də səhnə arxasında durub Yaşar müəllimin çıxışına qulaq asdıqca qürur duydum ki, mən də Digah kəndində anadan olmuşam. Mən çox sevinirəm ki, mənim torpağımda belə igid oğlanlar yetişib və Yaşar müəllimin çıxışından sonra mən çox istərdim ki, Sular ansamblinin igidlərini, cigitlərimizi bu səhnəyə dəvət edək. Onlar da öz rəqsi ilə Müzəffər müəllimi təbrik eləmək istəyirəm.
Teşekkürümü bildirirəm. Çox gözəl rəqs elədiniz. Müzəffər müəllim, mən indi istəyərdim qeyd edeyim ki, bugün bu zalda əyləşən tanınmış alimimiz var. Ətəm müəllim Şahmuradov. Mən istərdim ki, alqışlar sədalarıyla Ətəm müəllimi bura mikrofona dəvət edək və sözü verək Ətəm müəllimi buyursun. Salam aleyküm, hörmətli, əziz məclis iştirakçıları. Bugün çox səviyyəli, çox talantlı, böyük bir şəxsiyyətin, bizim sevimli Müzəffər müəllimin 70 yaşı münasibətilə buraya yığışmışıq. Ürəkdən onu təbrik edirik. Müzəffər müəllim həm sadə, təvazökar, zəhmətkeş, inandırım sizi, bu şəxs elə bil ki, gecə gündüz yatmır. Yalnız öz gözəl qələmi ilə arxivlərdən nələr çıxardır, nələr görürsən ki, gətirib bizə çatdırır. Əziz və hörmətli Müzəffər müəllim, əlbəttə sizin haqqınızda bizim sevimli qızımız Sədaqət xanım burada ətraflı məlumat verdi. Əlbəttə ondan sonra mən nə demək istərdim? Çox danışmağı yox, sizin gözəl şeirlərinizdən birini çatdırmaq istəyirəm bizim bu gözəl milləl cəmaatımıza. Deyirlər, şairin gətirmir bəxti, bir tikə çörəyi taxtıda yoxdur. Bəlkə də
Xudanın qarışıq başı şairə bəxt verən vaxtı da yoxdur. Deyirlər, qaçsanız haqqını arha, sap kimi incələr, üzülən deyil. Dünyanın o qədər haqsızı var ki, nə qədər desən də düzələn deyil. Deyirlər, pis günün ömrü az olar. Pis ömrün gəldişi nə qədərdir bəs? Bir ömür yaşayıb, bir gün görməyən, sən demə, dünyaya gəlirmiş qəbəs. Niyə gəldiyini düşünən insan, cavabsız geriyə döndü, bilirəm. İnandım deyilən o sözlərə mən, yalan olduğunu indi bilirəm. Yalanlar bir deyil, yalanlar iki. Həyatın özünə yalan deyirlər. Yaxşının yalandan var isə fərqi, bəs niyə yaxşıya yaman deyirlər? Bəs niyə bir kasıb, bir yetim sevən, axırda dərk çəkib, özü qovrulur. Yetimə əl tutub qaldırma qardaş, o görək verənin qənimi olur. Bəlkə düz demirəm, qınama məni. Demək ki, dünyada yaxşılıq qalar. O qədər çəkmişəm özgə qəmini, başına gələn şəxs başmaqçı olur. Dekə imtihandan, sınavdan çıxıb, sözə xilaf çıxdı, söz öyrətdim. Əyriyə meyl etdi, əyrini seçdi. Həyatın dərsini düz öyrətdim. Əgər doğrudursa deyilən məsəl, niyə əkdiyimi bikə bilmirəm? Demirəm, zəifdir ustadım mənim. Özüm imtihandan keçə bilmirəm. Sınavlar bir deyil, sınavlar iki. Həyat başdan başa imtihan imiş. Bəxtim məndən küsür, özgəyə gülür. Ömür sürməyimdə bir yalan imiş. Bu yalan ömürdən ayrılıb bir an doğrunu tapsaydın, neydi dərdim? Mən saya bilmirəm fələk sayanı. Gətirmir dünyada, gətirmir bəxtim. Deyirlər, şairin gətirmir bəxti. Bir tikə çörəyi, taxtı da yoxdur. Bəlkə də Xudanın qarışıq başı şairə vaxt verən vaxtı da yoxdur. Əziz və hörmətli Müzəffər müəllim, əlbəttə mən sizinlə bəzi şeylərdə razılaşa bilmərəm. Siz deyirsiniz, şairin vaxtı yoxdur, fələyin, deməli, Tanrının vaxtı yoxdur. Tanrı gör əvvəl sizə gör nə böyük bəxşiş verib. Sizə Allah vergisi verilib. Sizə böyük talant verilib. Ona göre de siz bundan narazı olmamalısınız. Müzəffər müəllim, əzizim, olaydı deməli sizə veriləydi milyarderlik, milyardere de verirlər sizə verilən vergi. Ne olacaktı? Siz pul yoxla məşğul olacaqdınız, o da Hacı Davudu o yazacaktı. Ama sizin işte müəyyən vaxt keçəndən sonra böyle milyarderin hiç adı sandı qalır. Ama Müzəffər müəllimin yarattığı Hacı Davud bu elə bir tarihi bir əsərdir ki, bu deməli sizin yarattığınız qəhrəmanlar görsən ki, bir vurub görsən ki, 40'ı nəzənlərdən, əfsanələrdən deyil. Sizin Hacı Davudunuz real insandır, real dağ balasıdır. Vətəni üçün, xalqı üçün, uşaqları üçün, ailəsi üçün canından keçən cigitlərlə bir yerdə, balaca dəstələn, böyük belə qoşuna qarşı vuruşmalar aparan şəxslərdir. Siz
Hacı Davudu dirildi bize çatdırmışsınız. Arxivdən zərrə Rus demişkən deməli Krapinkom böyük zəhmət hesabına həqiqəti gətirib çıxartmışsınız. Bu bədii əsər deyil, bu tarixi əsərdir. Ona görə mənim əziz dostum, hörmətli Müzəffər müəllim, siz əhli bəqa əhlisiz, yəni əbədi yaşayanların sırasına gəlib çıxmışsınız. Siz Hacı Davudu diriltdiniz, yaşatdınız, Hacı Davud da sizə əbədiyyət bəxş edir. Bütün gələcək nəsillər deyəcəklər ki, Hacı Davudun, Qanlı Dərənin və başqa görsən tarixi araşdırıb ortalığa çıxaran bu cür əsərlərin müəllifi kimdir? Müzəffər Məlik Məmmədovdur. Bu illərlə, tarix boyu yaşayacaq və siz əbədi ad qazanmışsınız. Mən sizi ürəkdən alqışlayıram, sizə möhkəm can sağlığı arzu edirəm, sizə ailəvi xoşbəxtlik, öz gözəl belə əməllərində, işində böyük müvəffəqiyyətlər arzu edirəm. Sizi öpürəm Müzəffər müəllim və möhkəm can sağlığı. Və xahiş edərdim ki, bir balaca da icazə versəniz, bir-iki kəlmə də demək istərdim. Onlar da bir mərd kişi görəndə, cömərd kişi görəndə deyərdilər, ləzgidir. Sədaqətli, həyalı, dost tapanda vəfalı deyərdilər, ləzgidir. Bir namuslu, qeyrətli, kişi gördün cürətli deyərdilər, ləzgidir. Bir qürurlu, üqalı, həmişə etibarlı, həqiqəti sevən şəxs, ədaləti sevən şəxs, yalan nədir bilməyən, yad üzünə gülməyən, heç zaman əskilməyən, sınmayan, əyilməyən, məğrur dağ tək ucalan, igidlikdən bacalan, dağlı görüb sözü bir deyərdilər, ləzgidir. Yapıncalı, xəncərli, at minəndə hünərli, qartal kimi süzəndə, düşmənləri əzəndə deməzdilər özgədir, deyərdilər, ləzgidir. Öz şöhrəti, öz şanı, vardı neçə nişanı, uca boylu, cüssəli, bəzən qəmli, qüssəli, bəzən gülüb qaynayan, sevincini paylayan, görkəmindən tanınan, məclislərdə anılan, igidlikdə yeganə, hər millətə nümunə, kişi görəndə nadir, deyərdilər, müzəffərdir, ləzgidir. Sizin kimi bir məşhur alimi burada mənim şeirlərimi əzbər deməsi mənim üçün ən böyük mükafat, ən böyük hədiyyədir. Mən ilk dəfə bu sevinç hissini 92-ci ildə keçirmişəm. Dağıstanın Məhərrəm kənd rayonundan Qurçun kəndindən 6-cı sinifdə bir oxuyan bir uşaq mənim Arağıstan poemamı başdan ayağa kimi əzbərdir. Mən özümə inana bilmirdim ki, bu qədər talantlı uşaq nətər bu şeiri, poemanı yadda saxlayıb. Mən sevinirəm ki, haradasa 1, 2, 5, 10, çox olmasın, nə olar ki, 10 olsa, var mı mənim şeirimi əzbər deyən oxucum? Mən buna fəxr edirəm. Hələ çox deyil, çox deyil. Mən çox sevindim, çox sağ olun. Bir qədər əziyyət çəkmişsiniz, sağ olun. Mənim üçün çox. İndi isə mən istərdim ki, Samur qəzetinin ən yaxın dostu, bizim ziyalımız, tanınmış ziyalı Natiq müəllim Əliyevə söz verim. Alqışlarla. Qiyamlı dostlar, axşamınız xeyir, əziz dostlar. Mən qısa nitqimlə Müzəffər müəllimi hamımızın dili, Azərbaycan dilində təbrik eləmək istəyirəm. İcazənizlə oxuyacağım. Adım Natiq olsa da
biraz şahid edebilirim. Aziz Müzəffər müəllim, sizi 70 illik yubileyiniz münasibətilə bir oxucu, pərəstişkarınız və dostunuz kimi ürəkdən təbrik edirəm. Siz tarixçi, yazıcı, şair və jurnalist olaraq tarix səhifəsində Ləzgi xalqının uzaq və yaxın keçmişi tarixini, onun tarixən siyasi maraqlar, mübarizələr və müharibələr meydana olan Qafqaz ərazisində öz varlığını, müstəqilliyini qorumaq naminə uzun illər apardığı mübarizə və mücadilə faktlarını elmi əsaslarla araşdırıb xalqımıza çatdırmışsınız. Həmçinin müstəqil demokratik Azərbaycan dövlətinin müstəqilliyinə qarşı erməni daşnaqları və yedililərin soyqırım və işğal faktlarını çox dəqiq şəkildə tarixi faktlarla araşdırıb Azərbaycan xalqına çatdırmışsınız ki, bunun da çox böyük zəhmət və iradə, eyni zamanda cavabdehlik tələb edən iş olduğunu anlayırıq. Əziz Müzəffər müəllim, sizi bir daha yubileyiniz münasibətilə ürəkdən təbrik edir, sizə elmi yaradıcılıq işlərinizdə böyük uğurlar, can sağlığı, ailə səadəti arzulayıram. 100 yaşayın. Hörmət və sevgi ilə mən. Müzəffər müəllim, indi istəyərdim ki, bir gözəl şeir parçasını səsləndirəsiniz, zəhmət olmasa. Çünki qonaqlarımız bunu tələb edir. Mümkündürsə bir alqış gəlsin Müzəffər müəllim üçün. Gözəl bir şeir parçası istəyərdim sizlərdən. Bayaq bizim cavanlar yaxşı rəqs elədilər və doğrudan da yaxşı rəqsdir. Əgər mən xatırlayıram, yaddaşım məni, əgər yaddaşımda qalıbsa, mən deyə bilərəm ki, haradasa bir 7-8 il bundan əvvəl Mərkəzi Televiziyanın, Rusiya Mərkəzi Televiziyasında bir veriliş gedirdi. Orada dünya rəqsləri haqqında mülahizələr yürütülürdü və orada aparıcı dedi ki, dünyanın ən iti rəqsi Ləzginkadır. Həqiqətən də elədir. O, Sədaqət xanımın Ləzginkana bağlı tədqiqatları var və Aleksandr Dumanın deməyinə görə və Sədaqət xanımlar onu misal gətirib həmişə ki, insanın hər ayağında 1000 şeytan, cin olmalıdır ki, insan bu qədər ürək, bu qədər iti rəqs edə bilsin. Həqiqətən də belədir. Amma bilirsiniz, bu şairlər belə olur da, bəzən yaxşı bir şeydə nəsə qəmli bir etüd axtarır, qəmli bir məqam axtarır və nəsə ona başqa cür təsir edir. Hərdən məsələn görürəm ki, bəzi fərsiz ləzgi rastıma çıxır. Ləzgi adını doğru tutmur. Məsələn, ləzgilər elədir ki, bilirsiniz, mənə sual verirlər, niyə gəlib ermənilərlə orada döyüşəndə ləzgilər məsulanla döyüşür? Mən deyirəm, ləzgilər mərd xalqı döyüşkəndir, ona görə döyüşür. Kiminsə xoşuna gəlmədi, həmin sözləri mərd intervyudan deməli, mərd xalq sözlərini çıxartsın, canı sağ olsun, amma fakt belədir, ləzgilər belə xalqdır və bu xalqda paxıllıq, satqınlıq yoxdur, sözü üzə deyəndir. Amma bəzən belə ləzgiləri görəndə, aciz ləzgiləri, nəsə bizim xalqın xüsusiyyətlərinə uyğun gəlmənanları görəndə mənə pis təsirdir və belə bir hissin, duyğunun təsiri altında bir dəfə ləzgicə bir şeir yazdım, utanıram Ləzginkanı rəqs etməyə. İndi onu ləzgicə oxuyacağım. Rəvuz rozası. Rəvuz madakuna yarı kinara bayrin, hüma qaltına yüzana xizit alar. Şak xizvaza qəhəl verəl bu bayrin, jeşəxi şar verdin xutular. Dide deçir, buba deçir, kakakay, İhtin sıxil, hinovatdir qənçlaf, Çayla xanxiz, kana, alakay, zonşdi, dahik hiraylıki qaf. Gile hüküm, avay boru çal nehiz, Ber qadarına qeyi qunva perçinar, Lezgi üle aqatna baçum hiz, Vuşda çakay, qeçinalay ferçinar. Vuşda çakay, lezgi harayiz, Urut arna aqatsıva geleray, Xalqahana in dünyada qarayız, Avur qundixtana şibləray. Qapur daldı damaq sıvay qısarı,
Qilxü badal millət dəni uçarız, xalxül huz alaqsvay kısarı, hiqangahdı bartek yaldı kasarız. Zəhmətdin, iqil, aqil, akvazvac, Siyət kizekiz, buçni kakçaya, Zalikeva, qaraqafarlı huzvac, Çəxisə xalq, puçkuni kakçaya, Çiçeya zaz ömürdü kadet ana, Usal lezgi, takura zivileriz, Kahal vilim, makam avalahana, Rehuz vazaz, lezgi kadal, reis. Ki bizim Sovar Ansamblının gözəl solisti var, Elvina Heydərova. Bu da o öz gözəl nəğməsi ilə Müzəffər müəllimi təbrik eləmək istəyir. Təbii ki, yenə də sözləri Müzəffər müəllimin, musiqisi bizim dəyərlimiz Sədaqət xanıma aiddir. Qarşılayan gönüllü almışlarla Elvina Heydərova gəlir. Buyurun.
ürəkdən təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. Çox sağ olun. Çok sağ olun Elvina, teşekkür ederim. İndisi ben isterdim ki Samur gazetinin əməkdaşı var burada, Aynur Hanım buradadır. Ben isterdim ki Aynur Hanım'ı da bura səhnəyə dəvət edeyim. O da güzel şiir payını sizlere ve Müzəffər müəllimə təqdim eləsin. Bir alqış gelsin Aynur Hanım için. نقص الإزجيمة خليك за саканат акуна, за аламат акуна. Рюмка куна хрусталь, то слузвай урустал. Я не лезгин человек, и русский я, и узбек. Зачем мне нация, не прав ли разве я? Хорошенько огляди, все-таки мы люди, не надо разделить нас, по нациям делить нас. Не за лезгин, за людей поднимаю этот тост. Пусть радует всех он, добродушным будет пуст. Ах, базалдыс келигна, лезгин кадал илигна. Өлна арадат ана, садас аман тагана. Гах пейкер бахадал, гах загадыл забадал. Гах алхуна дикеяр, ягыз туна аман яр. Гах ханам арабуз, цирим явлубуз. Вам хаила мани день, гзав бурул бейни день, мастарми коз юзана. Цирим хорда лахана. Цирим, абду керим, кефчи гадай диньяя им, эрех чехир, кунта вурта, кэна фидай диньяя им. Zamgözlüz kayor, kist kıdayda diksva, sözcan de savval, kalem de kıtıval arzulmuşsun. Daha sonra falan, kaç mecliste cihil kire gara var. Elem de sahip var o cihil. İna zaçis Sevda Azizrina var, akba Leyla var, madne ziyakana kalsadır ama zakoz var. Uç kısa iki çaz ehti nesil koyazım, cihil nesil. Sevda de Yaruşi kitabı katını var, Mahare kitabı ama edebiyatı Maharya. Ve edebiyat de Mahar al-Amsan Burhan ki Dağıstan'da Ampara Kabul Khanı var, Gazet Rızakatını var, Zafikirsi gelecekte Mahar Aburon Uçebni Kur'an'ı attı. Sevdadis agalat natalavza ve eynen masa Leyla Görüşü var, adam şey oldu yakın ki Çez böyle İsara Bilika Pazma İsara çıkı agal kunar. Zaçöz, ama bence kagaltına alacağım. Sizcan bir sağlam. Zaçöz juasa çakisa məlim da qazva. Zaz giq bəlizgi çalan tarsara çöz qazır qasara lozva. Ama bence kagaltına sana can sağlam. Allah trakiyda çevişnayı bileşme sana qeydiydi. Allah trakiyda. Sevgili Rahul Çağdala çıktığı ham kişinin yamala. Bu çizni saçımın çalçız var da. Şey samur gazete Rusça alava materyalar biri hada tükürkiz var da hada düzelkiz var. Dil ada lezgiç alan materyal bizim için ya bu guzva teklif var guzva ve kısa şeyler çağırırsın. Ağalat arfiz var kısa ya. Agal bunlar çalışmaz. Agal bunlar. Ben isterdim ki güzel sesli, güzel kalpli Roza Hacımuradovan'ı bura davet edeyim. Onun da güzel bir nəğməsi var. Sizin sözlerinize ve musikisi Sədaqət Hanım'a ait olan güzel bir mahnıdır. Çok rica ederdim. Gürültülü alkışlar gelsin Roza Hanım için. Buyurun siz seninle. Müzəffər Allah size uzun ömür versin. Akşamınız xeyir olsun. Tamaşaçılar, Can Juangur. Hoş geldiniz bu güzel meclise. Elbette ki Müzəffər müəllim hakkında ben çok danışabilirim. Günlerle, aylarla ama o benim müəllimim olub. Üniversitede bana ders deyib. Onların Sədaqət xanımın adını çəkməsəm olmayacaq. Onları həmişə mən ikisini de birlikte həmişə ürəyimdədir. Hara gedirəm, mənim beynimdə, mənim canımdadır onlar. Yani hiç vaxt çıxmır və çıxmayacaq. Çünkü onların zəhməti mənim üzərimdə çox böyükdür. Bugünkü nə nailiyyət kazanmışam, mən
o iki insana borçluyam. Çünkü bugün iş tapmağımda, çörək qazanmağımda, mənim Bakı şəhərində yaşamağımda, mən adi bir İmamqulu kəndli, adi kəndçi, kəndli bir qız idim və Sədaqət xanım məni Bakıya gətirdi. Müzəffər müəllimlə o mənə qələm, necə deyirlər, ləzgi dilində danışsam da qrammatik cəhətdən necə yazmağı, nə cür oxumağı, neynəməli, hətta mənim səsim, bilmirdim mənim səsim var, Sədaqət xanım mənə dedi ki, sənin səsin var, sənə mahnı yazacağım və bugünkü mənim bütün müvəffəqiyyətlərimə görə o iki insana mən çox borçluyam və həmişə çox sağ olun deyirəm. Yenə təbrik edirəm Müzəffər müəllim, çünki bugün onun yubileydir və ona xoş sözlər deyilməlidir. İndi isə sözlər Müzəffər müəllimin, musiqisi bizim Sədaqət xanımın olan qəşəng bir mahnı oxuyacaq. Ağızdan ağzı alatma
sən əsrlər ki, səsindən oxuyursan, özü dağısını da çox məşhurlaşmışsan. Hörmətli tədbir iştirakçıları, hörmətli Müzəffər müəllim, növbədə sizi həm Azərbaycan Respublikası Prezidenti Administrasiyasının millətlər arası münasibətlər, multikulturalizm və dini məsələlər şöbəsinin müdiri Etibar Nəcəfovun adından, həm özümün adından yubileyiniz münasibətilə təbrik etmək istəyirəm. Sizə uzun ömür, can sağlığı və əsasən də elmi yaradıcılığınızda uğurlar arzulayıram. Həm də hesab edirəm ki, bugünkü tədbirimiz Azərbaycanda mövcud olan multikultural mühit baxımından da önəmlidir. Çünki bildiyiniz kimi Azərbaycanda tarixən müxtəlif xalqların və millətlərin və dinlərin nümayəndələri sülh, əmin-amanlıq, qarşılıqlı hörmət və etimad şəraitində yaşamışlar və indi də yaşayırlar. Azərbaycan dövləti də mövcud olan bu multikultural və tolerant ənənələrin qorunması və daha da inkişaf etdirilməsi istiqamətində mühüm işlər görür. Azərbaycanda multikulturalizm dövlət siyasəti səviyyəsinə qaldırılmışdır və bildiyiniz ki, multikulturalizm siyasətinin əsas məqsədi odur ki, hər xalqın özünə məxsus xüsusiyyətini, hər xalqın mədəniyyətinin qorunması üçün şəraitin yaradılması da multikulturalizm siyasətinin bir tərkib hissəsidir. Bunu ləzgi xalqın nümunəsində də görmək mümkündür. Ləzgi dilində kitablar çıxır, qəzet nəşr olunur, milli mədəniyyət mərkəzləri fəaliyyət göstərir. Bununla bağlı çox nümunələr göstərmək olar. Elə bugünkü tədbirimiz də bunun bariz nümunəsidir. Vaxtınızı çoxalmaq istəmirəm, sizi bir daha yubileyiniz münasibətilə təbrik etmək istəyirəm və hesab edirəm ki, sizin kitablarınız da Azərbaycandakı multikulturalizmə, tolerantlığa işıq salmaqda bir özlüyünə məxsus töhfə verir. Çox sağ olun. Prezident Administrasiyasının işçisidir. Ona görə mən çox üzr istəyirəm. Çox sağ olun, çıxımıza görə çox razıyıq. Biz bu günlərdə qəbulda olmuşuq orada və bizi çox yaxşı qarşılayırlar. Elə bilirəm ki, bizim məsələlərimiz də ədalətlə həll olunacaq, hər şey yaxşı olacaq və bizi belə yada salıb gəldiyinizə görə, Etibar mənim adından da bizi təbrik etdiyinizə görə çox sağ olun və ona təşəkkürümüzü edirik. Çox sağ olun. Və mən bura gözəl bir şeir parçasını söyləmək üçün Leyla xanımı dəvət eləmək istəyirəm. Təbii ki, alqışlar gəlsin gözəl xanım. Жедачный. Зирик, без фунта жедачный, Ахзур падах жедачный, И конкрар вили закос, Вак дерин, пар жедачный. Я листежес мат и парар, Эхистежес хаксус крар, И конхда фикир дварар, Dünya dikvi, kar jedaçni, Vun kenyay kuz işe dayla, Dağ bileral keje dayla, Akozun kay kiçe dayla, Zah hiday tsar jedaçni, Dusla hayda bak kurla, Kanida vigafta kurla, Sa dünya dert rikik kurla, Юхни юкай, сор жедачни, Карич зазги сидвили, Чпыз вазун тах сидвили, Зиги смехтин не сидвили, Бах гударгу цар жедачни, Хэнада им лезги апур, Винекуна на такабур, Хикин вучин амач сабур, Вавайса асар жедачни, Авач бгус конни ватан, Вун начагя, зунья башман, Квез бачал дусни душман, Без чака иксар жедачни, Без чака иксар жедачни. Tebriksiniz efendim. Sağ olasın, olmuşlar, çok sağ ol. Ben sağ Müzakirətsiz görevli Sadakat Hanım, sözünüzü çok sağ olunuz ve can sağ olun. İllərdə belə bir tandem Müzəffər müəllim İstanbul qəzetində və Sərəqət xanım yığışıb bizim xalqımızın adı qaldırdılar, bizim
kulturanı belə deyim. İş ondadır ki, mən Müzəffər müəllimi az tanıyıram, yəni yoldaş olmamışam, bir yerdə oxumamışam, təqribi eyni yaşayırıq, amma elə andı ki, ömrümüz az kəsişdir yollarımız. Amma bilirsin, mən Müzəffər müəllimi onun əsərlərdən tanıdım və o ki, sözlər bugün deyildi. Mən onunla bütün sözlərlə razıyım. Mərd, ağıllı, alim, ədəbiyyatçı və sərsər bu adlara o layiqdir və mən hesab edirəm ki, qaydırım birinci cümləyə bizim vaxtımız gətirdi ki, Sədəqət xanım, Müzəffər müəllim 90-cı illər üzə çıxdılar və lazım olan səviyyəyə qaldırırlar. Sizə çox sağ olun Müzəffər müəllim, siz varsınız. Mən hesab edirəm ki, mən də qələmi çarpmışım burada. Burada 70 yazılır. Amma bu 70 o demək deyil, sizin 70 yaşınız var. Bu arzudur ki, 70'i gene işleyəsiniz və yazasınız. O alim dostlarımız elə bir cərgədə sözlərini desinlər. Şahı müəllim, sizə söz verdik. Zəhmət olmasa siz də işlək. İxan qısan, tədbir qotuşular. İxan İxan ağoğlunar, İhsan de tədbirdə var. Mesela söz yaxşıdır. Allah Türk açasın. Aksisi İhsan de tədbir qotuşular ki, bir tədbir belki gelecekte Ləzik xalqını ise numune ki tədbirkiyiz bir qədər anlatıcı. Müzəffər mənim biraz tutanış var, süt gəzə tutarlar. Ədirqə alınmada 1973-74-cü illərdə o vaxt yadındaysa biz çalışırdıq, Ləzik mahnı və rəqsləri quraq. Yadında qalır mı? Əvvəl biz Tibicilər Məliyyət evində biraz çalışdıq. Sonra bizi göndərdiler elektrodok Məliyyət evinə, yani indiki Xətai rayonunun. Bir-iki il çalışdıqdan sonra biz Ali Məktəb hərəmiz bir səpələndik kainatla. O işler hele de 2 yıl faaliyetinden sonra yarımçı kaldı. Bugün doğrudan da böyle Ləzik xalqının yaratlığının faaliyet göstermesi, çiçeklenmesi her bir Ləzik'in ürəyində çiçeklenir, onun ürəyini genişləndirir. Ben ilk növbədə Saad xanım büyük hörmətlə ona çok sağ demək istəyirəm ki, o vaxtı istəyib, anı bilməyən həmin fəaliyyəti çiçəkləndirdi, artıq öz yerini möhkəmdir. İkinci, bugünkü tədbir, yani bilgi yüklere öndürməkdir. O vaxt həmin illərdə mən onlardan 3 yaş kişiydim. Onlar 4 kursa koydu, ben 4 kursa sonra yani o ben tekrar sıfırdım, onlar bakı doktor sıfırda. Həmin tanışlıq bugüne kimi bize devam ettirir. Ben onun hakkında, onun yazı hakkında demek istemiyorum. Bugün artık her şey açıklandı, her şey değildi ve ben biliyorum ki gün gelecek ki Müzəffər müəllim Ləzik xalqın qəhrəmanı kimi formalaşaq, adı qəhrəman ki daxilə qalacaq. Sayın təbrik edirəm. Burada mən Kəncin Doğuda çox yaxşı olandı, qabiliyyətli olandı. O bir şeiri desin, sonra bir sual cavab başlayaq. Qonçar Ömür. Devlet Nəzi Avaçvil, Lejmer Valgaynik cezası. Qaraqarda fikircil, töres cezası, vik cezası. Madxayal Reguzvaçon, bu çiznik avaçon. Fahımdar kas duştazon. Gadva bütün çik cezası. Çubaz kızaf zehmetar, kaçuz baza töhmetar, çehi kasnar, kismetar, gayta, mad ik cezası. Doğramamat açaq minal, hik maqaz enzun sanal, xalq qalaz çinçinal, devler taldılar, rik cezası. Şiir dal rik alayda, ehi iş dalhayda, eldi şair lahayda, Qonçar Ömür, gül cezası. Bu
Yani adasımız ki şair biz Goncar bunu Türkçe, hamsı şehir bir mana hakkında çok sağ olasın. Para bankı sağlandı şehir, bunlar kırmak kötü. Tədbirin təşkilindən ötürü xüsusi səy və zəhmət çəkmiş, səy göstərmiş bizim Samur Qəzəsinin baş redaktoru Sədaqət Kərimovaya, Samur Milli Mərkəzinin idarə etmə sədri İmran Rızayevə xüsusi təşəkkürümü bildirirəm. Azərbaycan Respublikası Mədəniyyət Nazirinin rəhbərliyinə minnətdarlığımı bildirirəm ki, bizə belə bir zal verdi və biz tədbirimizi keçirə bildik. Mən Rəşid Beybudov adına mahnı teatrının rəhbərliyinə minnətdarlığımı bildirirəm ki, elə mən buraya qədəm qoyan andan xüsusi qayğına, aparatların qaydada olması, mikrofonların işləməsi və digər məsələlərin təşkilində bizə xüsusi qayğı göstərdi. Mən sizə, gələn yoldaşlara, oxucularıma can sağlığı arzulayıram. Çünki həyatda ən böyük neymət can sağlığıdır. İnsanın canı sağ olanda hər şey görmək olar, amma can sağ olmayanda çox şeylər unudulur. Siz ki, bu istiyar günündə əziyyət çəkib, zəhmət çəkib, vaxtınızı sərf edib, gəlmişsiniz bura, mənə təbrik eləmişsiniz. Mən bunu heç vaxt yaddan çıxarmaram. Sizə öz minnətdarlığımı bildirmək üçün bir şeirimi oxuyacağım və bununla da məclisimiz yekunlaşacaq. Qartal uçuşu. Deyirlər, balanı qoruyur yaddan, qartallar qayada qurar yuvanı. Çəkib keşiyini zirvədə hər an birgə yox edərlər gələn bəlanı. Sərər lələyini yuvada ana, balası kör-kökdən çəkməsin zərər. Ata həyatını həsr edər ona, yemini gətirər, suyunu verər. Zirvədə günəşdən bala nur alar, ona qüvvət verər dağın havası. Nə körlük çəkər o, nə yalqız qalar. Eləcə böyüyər qartal balası. Elə ki böyüdü, bərkidi bala, nə ata, nə ana yem verməz ona. Baxmazlar gözündə donan suala, doğmalar birdən də yetirməz ona. İndi öz yemini özün tap deyib, anası qayadan atar balanı. Sonra sirdaşına deyər kövrəli, atasan, ölümdən qurtar balanı. Sarsıdar onları bir an bu xəta, ağrısı hərənin köksünə düşər. Elə qana çalıb uçar ki ata, balası düz onun üstünə düşər. Beləcə zirvədə çəkib sınağa, uçmağı öyrədər balaya onlar. Qartallar hər zaman sığınar dağa, birgə qalib gələr bəlaya onlar. Qartal uçuşunu öyrənim deyə məni qayalardan atan olmadı. Dağın ətəyində əl açdım göyə, yenə imdadıma çatan olmadı. At çapıb hayqıran igid babalar, igidlik sirrini vermədi bizə. Odur ki, tanındı doğma obalar, ayrılıq dərdi ilə gəldik üz-üzə. Qəfildən köksümə sancıldı xəncər, ikiyə bölündü ləzgi ürəyim. Məni bir özgəsi sevərmi məgər, çoxunun gözünü tutub körəyim. 100 evdən üstümə gəldi ordular, torpağım tanındı, elim tanındı. 100 illər xalqıma tələ qurdular, varlığım tanındı, dinim tanındı. Hər gələn vətəni saldı möhnətə, min zülmət içində qovulub qaldıq. Yağlar güc gəldi, ara qeyrətə, qeyrətsiz əlində sovrulub qaldıq. Demirəm alınmaz zülmün qalası, güc gəlsək hər qala dağılıb gedər. Çox çəkməz zalimin qalı, qovqası, zülm də zalim də yıxılıb gedər. Demirəm qeyrətsiz, cürətsiz keçin, keçinsən de necə çıxarsan üzə, ləzgi şöhrətini qaytarmaq üçün bir qartal uçuşu gərəkdir. Müzəffər müəllim, biz sizə 100 yaş yaşamağı arzu edirik. Yazasız, yaradasız, bizi bax belə gözəl kəlmələrlə sevindirəsiz. Var olasınız hər zaman. Bura yığışanlar hamı sizin işığınıza yığışıb. Biz hər birinizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun, vacib deyil ki, böyük zanlar olsun. Əsas odur ki, sizi sevənlər sizin yanınızdadır. Biz sizinləyik hər zaman və mən
biz burada çox insanlara söz verdik, amma ailə üzvləri yaddan çıxartdıq. Mənə bir oğlan yaxınlaşdı, dedi, mən babamı təbrik eləmək istəyirəm. Buna görə də bir alqışla mən istəyərdim ki, Müzəffər müəllimin nəvəsini bura dəvət edin. Salam əziz qonaqlar. Bugün mənim babamın 70 ili yubileyi keçirilir. Mən babamın ilk nəvəsi olaraq bununla fəxr duyduğum üçün ona həyatda ən önəmli can sağlığı və uzun ömrü arzulayıram. Ən önəmlisi də həyatında daima uğurlar arzulayıram. İnşallah istədiyi hər şey öz ürəyincə olar. Yəni fəxr duyuram ki, mən babamın nəvəsiyəm. Mən babanı salamlayıram və onun 70 illik yubileyi münasibətilə onun ad günü təbrik edirəm və mən fəxr edirəm ki, mənim belə bir babam var və onun bütün kitablarını sinifdə də nümayiş etdirirəm və bildirirəm ki, mənim həqiqətən də belə alim və belə zəhmətkeş bir babam var və belə mən babanın nəvəsi olduğum üçün onu təbrik edirəm. Hamını salamlayıram. O gün olsun ki, bugün ise 70 illiğin yubileyini qeyd edirik. O gün olsun ki, 100 illiyini qeyd edək və daima isə can sağlığı arzulayım ki, daha da böyük zirvələrdən gəlsin, daha uzun zirvələrdən də gəlsin sənsiz və öz yardımcılığını daha mühtəşəm ilə davam edə biləsən. Müzəffər müəllim, mən sizə gələn yubileydə nəticənizin bu səhnəyə çıxmasını arzulayıram. Sizlərdən Cəvahir xanım, mən sənə çox təşəkkür edirəm ki, bugün məclisi çox gözəl apardın və sən bizim fəxrimizsən, sən səhnənin yaraşırısan. Mən nahaq yerə demədim ki, özü gözəl, sözü gözəl, səsi gözəl. Doğrudan da sən olanda məclis cana gəlir, səhnə dolur. Gün o gün olsun ki, qarşıdan bizim Sədaqət xanımın 70 illik yubileyini aparasan, mənim 80 illik yubileyimi aparasan, sənə Allah can sağlığı versin. Bir o gün olsun ki, sənin balaların bizi təbrik eləsin. Mən çox üzr istəyirəm, bir şey yaddan çıxardım. Kimin Hacı Davud və Ərəbistan kitabları yoxdursa, gətirmişəm. Onlara hədiyyə verirəm. Mən ən yaxşı oxucularıma kitabımı hədiyyə verə bilərəm və sonda yaxınlaşıb o kitabları götürə bilərsiniz. Çox sağ olun. Çok teşekkür ederim. Çok sağ olun aziz konaklar. Gelen görüşlere dek. Müzəffər müəllimin 80 illik yubileyinə hər biriniz bəri başdan dəvətlisiniz. Və Cəvahir xanım, məclisi gözəl apardığınıza görə bu gün sizin Çok teşekkür ederim. məclisin təşkilatçısı olduğuna görə Sədaqət xanım, bu günü də sizindir. Çok sağ olun. Sonra bizim Rozan'la Elvina, sizin dəhrənizə bir dəstə gül düşür. Çünki sizin də zəhmətiniz çox. Çok sağ olun. Çok sağ olun. Ama orada Serhat'a televizyondaki şehir fazla. Tek sabah.